Onun 880'lik yübileyle alakalı Nizami Gencevi ile ilan olunmuştu. İskendername'nin müqəddiməsində ilham kaynağı olan Xızır Peyğəmbərə xitab etdiyi beytlərində bu misralar vardı. Ey mübarək Xızırım, sanma ki mən mey qəsd etməkdəyəm mey deyirkən, dediğim meylə özümdən keçərəm, bu keçidlə o gedər, aləm edərəm. Tanrının vədi mənim sahibimdir. Qədəyim cəzbə, meyim sevgimdir. Tutduğum haq yolla and olsun kim, dəyməmişdir meyə ağzım, ətəyim. Bəli, əziz dostlar, mən indi istəyirəm, sözü verəm bizim gözəl Oğuzumuzun Üzeyir Hacıbəyov Sənsiz Romansı sözləri Nizami Gəncəvinin ifa edir xanəndə Eyvaz Lətifov. Müşayiət edirlər tarda Elnur Qudiyev, kamançada Müşfiq Üzeyirov. Buyurun. Thank you.
Bir zamanda bu güzel şayet ilgen bizim Elnur Kudiyev ve Müşfik Zeyro. Buyurun Saadet Hanım. Hoş gördük hanımızı Büyük Nizami'nin sözünün ışığında, sözünün nurunda. Oğuz babam, Oğuz elin şad olsun. Düşmən baxıb yana-yana bağ olsun. Qoy düşmənimiz bağ olsun, Oğuz elləri şad olsun. Azərbaycanımız şad olsun, Türk dünyamız şad olsun, Turan dünyamız şad olsun. Nizami elə bir duhadır ki, ondan danışmaq, Nizami meydanında at oynatmaq o qədər də asan deyil. Vəsrəti Qızlar Məclisinin rəhbəri Cavahir xanım, mən sizə minnətdaram ki, belə bir ağır, belə bir nə tərdim, sanmalı öhdənizə götürdünüz. Cavahir xanım nəinki Azərbaycanda, İranda, Gürcüstanda, Türkiyədə öz yerini tutmuş, Qızıl qələm mükafat almış, qızıl kitab mükafat almış. Bir çox mükafatlar almış, gözəl şairədir, gözəl anadır, gözəl nənədir və Məsəti Qızlar Məclisinin rəhbəridir. Nizami həmişə bir dünya istəyir. Qansız, qadasız, qılıçsız, qalxansız, qursuz, tüfəngsiz. Hələ də arzusuna nə bəşər çatıb, nə də nizami. Onun xəmsəsi dünyaya səs salıb. Gəncədən bir günəş doğdu qoca şərqin qapısından bütün dünyaya şəfəqin saldı nizami. Ürəyin həddi də görüb mənşad, hümbə qeybəmdən səsləndi heyhad. Durma ey nizami, iş zamanıdır, hələ yehtivarsız dünya fadı. Nizami dinə də o qədər bağlı olub ki, bayaq Cavahir xanım oxudu. Bizim hamımıza məlumdir ki, Xıdır İlyas, Xıdır Nəbi dindən qabaq yaranmış bir işçidir. O hələ din ortaya gəlməmiş bizim Xıdır Nəbimiz, Xıdır İlyasımız, Xıdır Oğuz ellərinin belə müqəddəs pirləri olubdur. Nizami qələm çəkmədiyi, sığal çəkmədiyi bir söz, bir hikmətli, bir dəryalı, dünyalı bir fikir qalmayır. Mən təxr edirəm ki, Azərbaycanın nizamisi, kizumisi, firudunu, xəqanisi, şirvanisi, nələr var. Bu xalq elə bir xalqdır ki, sinəsi analarının da bayatılı, laylalı, Əli ələlbən naxışdı, İgidləri əli qılınçdı, qeyrətli, qüdrətli, Allah hər şey verib bu xalqa. Allahdan arzum budur ki, sevgi versin, bir-birini sevmək bacarsın. Nizami xeyir və şərdə insanları xeyirə səsləyir. Nizami kərpiç kəsən kişidə insanları əməyə, heç kəsə möhtaç olmamaq üçün deyil, əlini, əməyi öyrək. Nizami Xosrov və Şirində, Xosrov şahdır, Şirini sevirsə də, Fərhadı gətirib Xosrovdan çox-çox uca
ucalığa kaldırır. Yani ki, deyir ki, eşk, məhəbbət şahlıq deyil. O eşkin özünü şahlıq var. Eşkdir göylərin ucal mehracı. Eşksiz ey dünya nədir dəyərim? Eşkdir mehracı uca göylərin, eşksiz ey dünya nədir dəyərim? Yani ki, eşk olmasa bu dünyanın da dəyəri olmaz. Ancaq nidanı hansı eşkdən danışır? Ol sözündən yaranan dünyalı eşkdən danışır. İki insan arasında olan eşkdən məhəbbətdən yox. Yani Nizami bir duhadır. Ondan danışsan 40 gün, 40 gecə tükənməz. Sözü Nizami yox, dara çəkildər. Dağlıq dünyası sözün Nizami. Əylər qazdığı quyuda qalıb, kəsilib kəndiri düzün Nizami. Qaradaşlar kəsib doğru yolunu, günə döndəriblər oğru yolunu, görəndə bəşərin bağlı yolunu, haqdan diləyən gözüm Nizami. Nə kərpiç kəsən var, nə cahil çaban, yenə İskəndərlər tökür nahaq qan. Hər sözü söhbəti ey yerdi cahan. Dünyayı mat qoydun bizim Nizami. Yanır ürəklərdə közüm Nizami. Nizami belə bir duhadır. Eşk olsun Azərbaycana, Azərbaycanın bax belə Nizami kimi dahilərinə. Mənim ürəyimə Azərbaycan çək. Yaz bütün şəhidlər adını rəssam. Bağla dəli külü oxan arazı. Söndürsün qəlbimin odunu rəssam. Çək güllü göyçəmin göyçə yüzünü. Küllü Qarabağı cıdır düzünü. Dərbənd borşalımı Təbriz özünü. Bütövçə sən odlar yurdunu rəssam. Çək göydən indir, indir sazmı. Bu taydan o taya öz torpağımı. Güllü bahçaları, varlık bağını. Viran bəz qalanı, ağrı dağını. Çək mənim yenilməz ordumu rəssam. Yıl yetdi devləti el turanı çək. Başının üstündən nur quranı çək. Türkün meydanında türk nişanı çək. Namərd oynadanmaz atını rəssam. Bütöv çək utanın yurdunu rəssam. Bütöv çək utanın yurdunu rəssam. Həmişə bütöv olar. Təşəkkürlər Səadət xanım. Nizami irsi ədəbi irsimizin şah damarıdır. Söz sənətinin ustadı Nizami Gəncəvi yaradıcılığı hər zaman ilm sahiblərinin, ədib və yazarlarının, mədəniyyət xadimlərinin əsas müraciət etdiyi gündəm mövzusu olacaqdır. Dahi şairin məşhur əsərləri Xəmsəsi, dünya poetik fəlsəfi fikirlərinin zirvəsində dayanmaqla kamillik axtaran zəka sahiblərinin həmişə ilham alacağı yaradıcılıq mənbəyi sayılacaqdır. Nizami, dərin fəlsəfi əhəmiyyəti daşıyan, yaradıcılığın əsasları və kamillik, dürüstlük, sülh, ədalət və məhəbbət aşiqi olmaqla insanların fərdi inkişaf tərbiyəsinə dəvət etmiş, fərdi inkişafa, həmçinin ədalətli cəmiyyətin qurulmasına çağırış etmişdir. Nizami Gəncəvi həm epik, həm də lirik növdə yazmışdı. Bizə gəlib çatan əsərləri yalnız fars dilindədir. Onun zəngin irsindən bizə sadəcə 6 qəsidə, 120 qəzəl, 30 rübai və xəmsəsi gəlib çatmışdı. Qəzələri başlıca olaraq dünyavilik, real eşkin tərənnümü fərqləndirir. Ədəbiyyatımızda ilk dəfə olaraq xəmsə yaradılmışdı. Əsərlərin yalnız ərz vəzində yazmışdır. Böyük şair 5 poemanı 30 il ərzində yazdı. Mən istəyirəm Nizami Gəncəvidən Leyli Məcnun
xəmsəsində, poemasında Peyğəmbərin miracından bir parça səsləndirib. Səni mənaların miracı bulan, sənin miracındır sonsuz asiman. Yeddi xəzinəni açaraq bu gəl. Dört gövhər üstünə başımsan bədər. Sığmadın san zamanın dar sinəsinə, ucaldın göylərin son zirvəsinə. Gecə qara bayraq tutdu zaman, oldu qara atın mənzilə rəvan. O vaxt qana daşdı sənin ayağın, göyün xəlvət yeri oldu dayağın. Bu fani dünyadan sən yüksələndə, sən ümmihaniyə qunaq gələndə, Cəbrail gətirdi sənə şad xəbər, dedi quluna hazırdır göylər. Göylərdə mələklər səf-səf düzəlmiş, bütün göy aləmi seyrinə gəlmiş. Uyan, yuxu vaxtı deyildir, haray. Sənin tək günəşə müntəzirdir ay. Yerini ütarit bilməyəcəkdir. Sənin düşərgahın daha yüksəkdir. Şabaş sinisini qaldırmış zöhrə, deyir şərq batacaq al şəfəqlərə. Günəş də incəlib olmuşdur hilal, yolundan çəkilmiş sanki bir xəyal. Məmluq uğurdu yataq evinə, üzəngidən tutan uşaqdır sənə. Müştəri yoluna doğandan bəri yarım, yanıb qamaşdırır yaman gözləri. Keyvan qulağına halqa taxaraq, qul kimi qaldırmış bir qara bayraq. Bu cürə qulların köməyi ilə sən getdin yolları xoş keçəcəksən. Qədir gecəsidir bu gecə, tələs. Onun qədrini bil, gecikmə əbəs. Bu gecə hüsnüdür əbədiyyətin, Miraç gecəsidir bu Məhəmmədin. O gecə nə qədər xoşbəxtdir bilsən, gündüz tək parladı ilk qədəmindən. Bu qara torpağa qoyub da pərgah, gəzdin göy üzünü sən diyar diyar. İldırım buradı, mindin dünyada, sənin gedişindən yumşaldı o da. O bakir yaranan tas tündə sən, bir saadət kimi açmışdın yelkən. Minik bu tək ata göylərdə çatdın, cüt adlı rüzgarı dalda bıraxdın. Fələklər bağrına girən zaman sən, ağlı, qırmızılı, xoş meyvələrdən. Qapına minlərcə salxın yollandı, sənin gözündəydi eşqin son andı. Qalxanda göylərin yeddi qatına, nə pərçəm, nə də bir tac qurdun ona. Yırtıldı göylərin bulut qabağı, sınıb parçalandı ayın tabağı. Tovuz qanadları çıxıb göylərdən, qarşında qol qanad tökdülər birdən. Cəbrail səninlə gedə bilmədi. Bəli, əziz dostlar, mən indi sözü vermək istəyirəm. Şur muğamı ifa edir bir Məhəmməd Mallıyev.
Buyurun. Yar bunu yaxşı düşünmüşdür.
Yar bunu yaxşı düşünmüşdür, əzab etmə dedim. Gəl nizamini, xəta isə həlak etdirmək. Gəl nizamini, xəta isə həlak etdirmək. Aşıqəm, aşıqəm, yar məni öldürsə, səbab etmədir əmənəm. Aya dön, ulduza dön. Yaxşılığın hər yanda qapı açar üzünə. Dəyərli Oğuz xalqı, hamınızı xoş gördük. Həmişə belə xoş günümüzə gələk. Və bizim bura gəlməyimiz ilk dəfədir gəlirəm. Çox bəyəndim, çox gözəl diyarınız var. Hamınızı kucaq dolusu salamlayıram, əzizlərim. Və sizlərdə çox gülərüz, mehribanlıq gördüm. Allah sizləri var eləsin. Və bilirik ki, biz bugün Nizami işıqına yığışmışıq. Nizami ruhunu alqışlamaq üçün, onun ruhunu yad etmək üçün Nizami'yi buraya gəlmişik. Allah Nizami'yə rəhmət eləsin gəl-gəli. Və bizi bu təşəbbüskarı Cavahir xanım Qara qızına, Məhsəti Şahilər Məclisinin rəhbər qazandırıqla Cavahir xanıma çox sağ ol deyək ki, onun təşəbbüsü ilə bizlər bugün sizlə görüşürük. Bildiyimiz kimi Nizami hər bir mövzuya müraciət edir və o Allah haqqında yazdığı bir şeiri sizə təqdim edirəm. Hər bir şair dünyadan köçsə də onun ruhunun, özünün arzusu olar ki, zaman da keçsə, onun şeirləri xalqa çatdırılsın və onun göydə ruhu bunu eşidib sevinsin. Və Nizami Allah haqqında deyir, göyləri sən qurdun, ucaqdın Allah, ona yer üzünü etdin güzərgah, sənsən bu dünyada bir damla sudan, günəşdən ışıqlı gövhər yaradan, bulutlar yağdırmaz sən deməsən yağ, sən bitir deməsən bitirməz torpaq, özündə kimsədən kömək almadan yarattın nə gözəl cəfalı, səfalı cəhan. Bir sürdü mühəndis axtarır hər an, bilməyir ən əvvəl başlayır hardan. Uca sənətini seyr edirik biz, yeməkdir, yatmaqdır yalnız işimiz. Elə bir tağ qurdun daşsız, dirəksiz, düşüncə bu yola yol tapmaz sənsiz. Və mən sizə öz bir bayraq haqqında, Azərbaycan haqqında şeirimi demək istəyirəm. Ucalardan ucadır, dalğalan ey bayrağım, bütün vətən üstündə çalxalan ey bayrağım. Babaların bağırsan, gözümüzün nurusan, sinəmizin qururu, alnımızın ağısan, pardaqlan ey bayrağım. Qoy var olsun torpağım, alındı Qarabağım, bunu görən gözümüz sevincindən yaşardı, oğulların güc aldı, bəndi, bərəni açdı, düşmən bağrı yarıldı, güclü
güclüdür o dövlət ki, layıklı milləti var. Xoşbəxtdir o millət ki, dövlətlər arasında öz güclü dövləti var. Əl-ələ verib yenə gəlin bəxtəvər ola. Turan elin eşkinə gəlin səfərbər ola. Can eşidək, can deyək, hamımız bir ağızdan. Can Turanım Türkiyəm, can, can, can Azərbaycan deyək. Var olun. Qalibi olduğumuz üçün hər kəsə öz təşəkkürümü bildirirəm. Bəli, biz azad Azərbaycanda yaşayırıq. Var olsun Azərbaycanımız, var olsun Cənab Ali Baş Komandanımız İlham Əliyev, var olsun Türkiyəmiz Rəcəb Tayyib Ərdoğanımız. Mən bizim bu işğal olunmuş torpaqları mənfur düşmənlərdən azad edən bu şəhidlərimizin ruhu qarşısında baş əyirəm. Və hər kəsdən xahiş edirəm, bir dəqiqəlik sükutla şəhidlərimizin ruhunu yad edək. Təşəkkür edirəm. Şəhidlər can yoldaşı. Şəhidlər qan qardaşı. Durar haqla yanaşı, şəhidlər, can şəhidlər. Bəli, o şəhidlər ki, bizə azadlığı yaşatdılar. O şəhidlərin anaları qarşısında, şəhidlərin xanımları qarşısında, onların evlatları qarşısında da baş əyirik. Var olsun qazilərimiz, var olsun Azərbaycanın müzəffər ordusu,
var olsun ki Azərbaycanımızın, Qarabağımızın, bütün Azərbaycanımızın keşiyində belə gözəl dayanmaq var. Mən eyni zamanda Oğuz İcra Hakimiyyətinin başçısı Eyvaz Qurbanov cənablarına öz təşəkkürümü bildirirəm. Və bizə yaxından kömək edən, dəstək olan Cavid bəy buradadır. Mən ona öz təşəkkürlərimi bildirirəm. Anar bəy Mədəniyyət Mərkəzindən, Afrizə xanım bizə çox böyük kömək elədilər. Hər kəsə mən öz dərin təşəkkürlərimi bildirirəm. Və sözü mən İcra Hakimiyyətinin əməkdaşı Cavid bəyə verirəm. Buyurun. Bildiyimiz kimi 2021-ci Azərbaycanın dahi şairi Nizami Gəncəvini 780 illik yubileyli münasibəti ilə bağlıdır. Cənab Prezidentimiz İlham Əliyev onun ona dövlət ən yüksək qiymətlərdən biri, yəni dəyərlərdən birini verdi. 2021-ci il Mübarək Gəncəvi əsasına əsasən Nizami Gəncəvi ilə elanlanır. Və bugün Azərbaycan Musiqi Rəhmət Təşəndirin Dövlət Dəstəyi Agentliyinin təhdi ilə Məhsədli Şairlər Mərkəzi bu gündə Dahi Nizami İrsinin öyrənilməsində davam edirlər. Onlara bu şərəfli yolda uğurlar arzulayıram. Rayon rəhbərliyi adına və öz adına xüsusi minnətdarlığımızı bildiririk ki, onlar belə bir tədbiri Bakı şəhərində deyil, məhz paytaxtdan uzaqda, regionlarımızda keçirirlər və buna görə də xüsusi olaraq minnətdarlığımı bildirirəm. Təşəkkür edirəm və öyrənilməyə bundan da hər günlə salamlar sizə çatdırmış. Təşəkkür. Və Cavid bəy, getməyin, siz bu qədər bizlə gözəl işlədiniz bu layihənin gedişatında. Məhsəti şairlər mənsin fəxri diplomuna layiq görüldünüz. Var olun deyirəm. Təşəkkür edirəm. Və istəyirəm ki, Azərbaycanımızda mədəniyyətimizin, cəsənətimizin bax, belə uğurlu addımlamaq üçün sizi kimi cəfakeş əməkdaşlarımız çox olsun. İndi də mən sözü verirəm Xalxal Kənd Klubunun dərnək üzvlərinə. Buyurun. Güzel bir ayet dilerim.
üzü aydan da güzel, nazlı nigar gelmişim. Terahüb gül yanağından bulut örtmüştü ayı, onu düşmen mi kovdu? Könlü kubar gelmişim. Ona mən göz yetirib, xəlvəti baxdım, baxdım. Ovçunun oylarına körpəşkar gəlmişdir. Uyuyub hər ikimiz, uyuyub hər ikimiz, rahat olur bir yan. Bəxtimin bahçasına güllü bahar gəlmişdir. Dedi getmək dəmidir, söylə, nə istəyirsən ya? Bir öpüş istədim ondan, yeri var gəlmişdir. Ağlayıb getdi o yar, göz yaşı yandırdı məni. Odlara yandı dilim, sanki şərar gəlmişdir. Ey Nizami, ey Nizami, dedi birdən ayılıb gördüm ki o yox. Demə rüyada bizə, çeşmi xumar gəlmişdir. Demə rüyada bizə, çeşmi xumar gəlmişdir. Var olan mədəniyyət işçimizin əməkdaşı buradadır. Amar bəyə söz verirəm. Buyurun Amar bəy. Çox sağ olun, mən də sizi salamlayıram. Bütün qonaqların iştirakçılarına hər birini salamlayıram. Ötən il Nizami Gəncəliyini mən çox gözəl tədbirlər keçirdi həmişə. Yəni, Oğuz rayonu özü ziyalı, təhsilli bir məkandır. İnşallah bundan sonra da biz o insanların mənəviyyatına xidmət edək tədbirlərini keçirməsindən bir ayələni dəstəkləyik. Və nə zamansa da Oğuz'a belə tədbir keçirmək istəsəniz, inşallah biz qulluğumuza hazırlayıq. Sizə də burada bilirəm, çox sağ olun, gözəl tədbir təşkil edirsiniz. Təşəkkür edirəm Amar bəy və mən biz sizi Məsəd Şairlər Məclisinin İdarə Heyəti qərarından fəxri diploma layiq gördük. Əziyyətimizi çəkdik. Və bizim burada Oğuz yazarları var. Mən onların hamısını birdən dəvət edirəm. Eza xanım, buyurun və sizin o gözəl Oğuz yazarları, buyurun səhniyə. Nizami tanımayan torpaq üstündə köbələr kimi yaşayar. Bir gün Bünyamin dedi ki, söylə, ey ateş böcəyi, nədir bu şölə? Böcək dilləndi ki, ey Bünyamin, gündüz zalışıb, yanıram mənim. Fəqət günəş göylə parlayan zaman, görünməz nurumla mənim bir nişan. Yəni, Cavahir xanım, xoş gəlmiş deyirəm rayonumuza. Mən də Nizami hikmətlərindən bəhələrək kitablar yazmışım. Elzanamə 1, 2, 3 trilogiya və içdiyim suya, yediyim çörəyə təşəkkür borcu olaraq Oğuz deyimlər kitablar yazmışım. Onlardan bir hissəsini sizə təqdim. Təşəkkür edirəm. Eza xanım bizim çox sevdiyimiz bir şairədir. Var olun deyirəm. Eza xanım, onu da deyim ki, Məqsəd Şairlər Məclisinin fəxri diplomuna layiq görülüb bizim o biri tədbirimizdə. Bugün də bizim fəxri qonağımızdır. Buyurun Eza xanım, kitablarınız üçün də sizə öz dərin təşəkkürlərimi bildirirəm. Çox sağ olun, sizə uğurlar arzulayıram. Nizami Gəncəli,
eşidilməmiş sözdə köhnə budaq. Uzaq yolu yaxın edən sözdə fikri əl üstü tutduran dahi. Nizami Gəncəli, səngiməyən sözdə baharı qapıda saxlayıb, yandaşlardan silinməyəcək dahi. Nizami Gəncəli, haqqı tanımaq üçün bəsdir bir nişan. Bura yetişdim mi, daha dur dayan. Haqqın qardığına dəlil olan bir nişandan, bu gördüyümüz haləmdən yana getməyərək deyən dahi. Bu yerdən, bu göydən kənar çıxmasan, yoxsa səlişdən var. Səlişdəni laf itirərsən, deyərək söz meyxanasından hamıya pay verən dahi. Nizami Gəncəli, həsrəti hamıdan çox tanıyıb, ürəyin solunda dayanan ümidə, ürəyinin sağını kesik çəkdirən dahi. Nizami Gəncəli, öz dahiyana fikirləriklə bir canəni yaxşılaşdırıb, onu tərbiyə edən dahi. Nizami Gəncəli, özü yaş yastıqda yatsa da, ondan sonra gələcək nəsillərin hüsnünə, sözünə cəm edən dahi. Hüsnünün sözünə cəm edən dahi. Nizami Gəncəli, ömrü yaşlandıqca, bağlanan yolunda sözünü arıqda saxlayan dahi. Nizami Gəncəli, sözüylə dünyanın ürəyini oyub, söz daşını tarixin təməlinə qoyub, pişirib beyin qəfəsində dustaq etməyən dahi. Nizami Gəncəli, tarixin coşub daşan selində sözünü çilləkəndə iliştirməyən dahi. Nizami Gəncəli, özü yara alıb yaşasa da, sözü fərəxda saxlamayıb, əzab yükünü səbrinin ətəyində daşıyan dahi. Nizami Gəncəli, haqqa sadiq olub, gələcək nəsillərə əqidədən dərs keçən dahi. Nizami Gəncəli, leyli mat qoyub, məzlumu əqidəsindən döndərən dahi. Nizami Gəncəli, Vüsalı sümurdun qanadında saxlayıb, eşq uzaqladan yürüşdə həsrətin bağını dələn dahi. Nizami Gəncəli, dilbərdən gələn cəfanın eşq çırağının yağına təməmna etdirən dahi. Nizami Gəncəli, istiyadı sudan çıxan inci, söz isməti şəhbətli olan dahi. Nizami Gəncəli, öz əsərlərində yaxşılığı dörd çeşmədən su bağlayıb həyatı hava verən təbiət kimi qoruyub, dildə gəzən dürüstlüyə salam verən dahi. Nizami Gəncəli, ruha tuzaq quran nəfsə, nəfsi sözü qarşısında baş əydirən dahi. Nizami Gəncəli, yer üzünün mərhəmət xəlifəliyində əhlinin rütbəsində cövman etdirən dahi. Ruhu şad olsun. Dinləyənlər sağ olsun. Hoş gəlmişsiniz deyirəm. Mən İbrahim Hoşkuf və Oğuz yazarları kimi gedirik. Yəni özümü yazar saymasam da, xüsusilə də Nizami adlı bir duhanın qarşısında özümüzü yazar saymasaq da, amma sözümüzü deməyi lazım bildiyim. Mən əvvəl çıxmaq istəmədim, çünki bizim Oğuzumuzda bir çox yazarlarımız var. Yusif Rıza'nın adını çəkmək istəyirəm kocaman. Yaşlı, gözəl yazan şairimizdir. Nazim müəllim burada iştirak edir, özünü yazar, gidir redaktor kimi gəlmişəm, çıxmadı. Vüsal müəllim var, bizim bölgə rəhbərimiz, o çıxmadı, onun üçün çıxmaq istəmirdim. Ancaq ürəyində sözlərim var, Nizami ilində danışmamaq və Oğuz yazarım üçün iştirak eləməmək özümə bağışlamazdım. Mən Nizami deyəndə orta məktəb illərim yadıma düşür. Nizami Gəncəvinin 850 illiyini qeyd eləyirdik. O zaman mənim Xaşmaz kəndində, Oğuz rayonunda müsabiqələrdə onun yəni şeirlərini, qəzəllərini deməkdən bir çox diplomlarım, kitab hədiyələrim var, yəni əzbər deməkdən. O qədər sevirəm qəzəlləri. Özüm də bəzən yazıram, əsasən vətənpərlərin mövzusunda yazıram. Onun üçün də burada şəhidlərə aid bir şeir deməmək olmaz. Fəxr etdi şəhidlik zirvəsini siz, vətən üçün susdu cavan qəlbiniz. Nə qədər dünya var, şəhidlik də var. Ondan uca zirvə varmı deyiniz. Şəhidlər olmasa vətən də olmaz. Zirvə sandığımız ana qorunmaz. Çalışıb, vuruşub, itirirlər can. Şəhidlər olmasa xalq da ucalmaz. Dünyaya gələnlər bir gün öləcək, şəhidlərsə heç vaxt ölməyəcəkdir. Yazılan əsərlər bir gün bitəcək, şəhidlər əsəri bitməyəcəkdir. Şəhidlər əsəri bitməyəcəkdir. Özüm də şəhid partisiyam.
Birinci Qarabağ müharibəsinin şəhididir. Qardaşım Vüqar İbrahimov çox qəhrəmanlıqla şəhid olub. Bütün şəhidlərin qarşısında baş əyirəm. Bütün şəhid analarının qarşısında baş əyirəm. Arz edirəm ki, Azərbaycanımız bir daha müharibə görməsin, şəhidlik görməsin, şəhid tabutları gəlməsin. Biz şəhidlər görmüşük, şəhid tabutu görmüşük. Allah bundan sonra xalqımıza göstərməsin. Qılıç və qələmə səriyyarını düşürmə məsələyi Orbanin məktəb vaxtında oxumuşam. Əzizə Cəfərzadənin, orta Məhsəti Gəncəvinin yaşlı dövründür. Nizami Gəncəvə və tizi tizə gəlib yazmağa qədəm qoyur o illəri. Yəni o əsərləri yarıma salıram Nizami deyəndə. Yəni çox sağ olun ki, Nizami bir bizə xatırlattınız. Sözün nasıl kimi lətafəti var? Hər sözü az demək daha xoş olar. Bir sədəf saflığı olsa da suda, artıq çiləndə dəhd verir o da. Bu da Nizami'nin sözləri. Yəni o qədər o bizi zəhmət alışdırır, əməyə alışdırır. Şam şəhərində Feyir Qoca bir kişi vardı. Təhərikli cin kimi cəmaatdan qaçardı. Toxuyardı özünə yaşlılıqlardan köynək. O ruzi qazandırdı hər gün kərpiş kəsərək. Dair bir şeirim var, onu da oxumaq istəyirəm. Otarın səsinə gözümü yumur, düz saatlar ilə oturaram mən. Nə tam istərəm, nə bir içim su, indirmə. Duraram, hey duraram mən. Beynimdə nəyəsə toxunur o səs, içimdə nə isə dartır, aparır. Dünyamda yaradır yeni bir həvəs, məni bu dünyadan dartıb qoparır. Sanki ürəyimin telini çalır, qırılmış inamam sanki çoxalır. Gözüm qarşısında daşlaşır hər şey, cismim rahatlaşıb axır, yuxalır. Otarın səsi ilə dağlar aşıram, yeni dünya, yeni həyat başlayır. Bəzən sustalıram, bəzən coşuram, mən həyatı, həyat məni suçlayır. Sevdiyim səslərdə tar da var imiş. Mən gözəl səsləri qavrayıramış. Xalqıma, elmə bağlı olana, demə ruhum ilə mən bağlıyammış. Demə ruhum ilə mən bağlıyammış. Teşekkür ederim dünyadan. Teşekkürler. Ve Məhsəti Şairlər Məclisi sizin için de hoş geldiniz. Sizi de fəxri diploma layık görürük. Buyurun. Ötəyə sual verdilər ki, Şərqin poeziya dahilərini say, o sayır Firdövsü, Cəlaləddin Rumi, Hafiz, Sədi, Füzuli, Nəvai və s. Orada Nizaminin adını çəkmir. Soruşurlar ki, məsələn, niyə Nizaminin adını çəkmədin? Deyir ki, siz mənə dediniz ki, Şərqin poeziyasının peyğəmbərlərini say. Nizami poeziyanın Allahıdır. Ona görə mən onun adını çəkmədim. Həqiqətən də Nizami demək, əlinə qələm alıb o xəmsəsini, qəzəllərini yazdıqdan sonra o vaxtdan indiyə kimi şərqlər poeziyanın Allahı kimi tanınır və onu poeziya biliciləri, sadə adamlar, bütün yəni ki, ədəbiyyat sevərlər yüksək qiymətləndirdilər. Nizami şeirləri elm üstündə qurulub. Yəni, elə-belə şeirlərdə ölüb. Onun əsərlərinə baxdıqda tutaq ki, əməkçi surəti. Ən yaxşı qadın obrazı, ən gözəl hökümdar surəti, ən xeyr və şərin mübarizəsində ən xeyr və şərin ən yaxşı təmsilçiləri, ədalətli hökümdar surəti və s. hansı sahəyə baxsa, məhəbbət sahəsində ən yəni, mükəmməl obrazlar yaradır. Nizamini bütün dünyada sevirlər, təkcə Azərbaycanda yox, bütün dünyada sevirlər və o bütün dünyada ən böyük şairlərdən barmaqla sayılası, barmağın da bir əlinin barmaqlarla sayılası səviyyədə bir dünyanın ədəbiyyat yəni mülkünü fəth etmiş bir dahidir. Bugün belə bir gözəl tədbirin keçirilməsinə görə mən Məhsədli Şairlər Birliyi Məclisi Ədəbi Birliyinin rəhbərinə necə deyərlər, o layihəni keçir, həyata keçirən ekipə hamısına razılığımı bildirirəm, minnətdarlığımı bildirirəm, çox sağ olsunlar.
Çox danışıb vaxtınızı almaq istəmirəm. Burada qeyd olundu. Azərbaycan xalqının yəni bu Qarabağ savaşında qalib gəlməsindən Nizaminin əsərləri Azərbaycançılıq ruhunda, türkçülük ruhunda yazılmış əsərlərdir. Yəni bu əsərlərini fars dilində yazsa da onun əsərlərində türk ruhu hökmdardır. Mən inanıram ki, Nizaminin də Cavad xanında, Səttar xanında, Bağır xanında və sairələrində ruhu bu 4 günlük müharibədəki qələbəyə görə sevindilər. Onlar məzarlarında silkələndilər ki, belə bir qələbə qazanılır. Və bu qələbənin qazanılmasında ən birinci amili bizim əskərlərimizin, milli ordumuzun, xalqımızın rəhbər ətrafında birliyi, o dəmir yumruq olub. Mən də dəmir yumruğa aid bir şeir yazmışam. Vaxtınızı çox alsam da üzr istəyirəm. Öz bu şeirdən dəmir kimi o yumruq. O yumruq bütövlük, birlik rəmzimiz, inkişaf rəmzimiz, birlik rəmzimiz. İmzamız, möhrümüz, varlıq rəmzimiz. Dalgalanır bayraq kimi o yumruq. O yumruq gücümüz, dronumuzdur. O yumruq bir olan zamanımızdır. O yumruq Kəbəmiz, Quranımızdır. Dalgalanır bayraq kimi o yumruq. O yumruq düşmənin əzir başını baş üstə qoymayır onun başını. Səfərbər eyləyir xalqın, xalqı qoşunu, dalgalanır bayraq kimi o yumruq. O yumruq gücü də Azərbaycandır. O yumruq Qarabağ Azərbaycandır. O yumruq hər bir şah Azərbaycandır. Dalgalanır bayraq kimi o yumruq. O yumruq düşməni yerlə bir edər. O yumruq bir günəş yolu nur edər. O yumruq yurdunu pütöv hür edər. Dalgalanır bayraq kimi o yumruq. O yumruq o yumruğa Allah kuvvet oy verir. Bakı, Təbriz, Kərkük, Dərbənd hay verir. Soydaşlarım 60 milyon oy verir. Dalgalanır bayraq kimi o yumruq. Baş Daşarlı Kənd Sənətkarlar Klubunun müdiri Rəhim Abdullayev buradadır. Mən istəyirəm ki, onların nümayəndəsi kimsə, klub müdiri buyurun. Başqa bir kəndin də klub müdirlərindən var idi. Bizim burada gənc şairimiz, yazarımız oturub, Vüsal Oğuz. Vüsal bəy, buyurun. Sənətkar əl çəkmiş öz sənətindən, başqa bir sənətə yapışmış cəbrə. Əziz dostlar, mən burada kim söz demək istəyir, buyurun, Oğuz ziyalarından. Ola bilər ki, kiminsə sözü var. Bir çək oxucumuz var, Məlahət müəllimə. Əməkdar dil ədəbiyyat müəlliməsidir. İcazənizlə sözü Məlahət müəlliməyə verək. Arzə xanımı da istəyərdim ki, gəlsin, o da öz sözünü desin. Arzə xanım da gəlsin. Siz də gəlin. Gəlsin, kimsə bərabər yəyəm. Buyurun. Mən elə bundan cürcük edeyim. Şeylə oturmaqdan yorulun, qaltıra bilmirəm. Məlahət? Məlahət Əsədova. Əsədova. Azərbaycan Respublikasından dəvətlər müəllimiyəm. 52 il müəllimliklə məşğul olmuşam da hazırda da oluram. Yəni 60 ildir demək olar ki,
uşaqlarla məşğul oluram, dil ədəbiyyat müəlliməyəm. Nizami, bilirsiniz, Nizami haqqında iki kəlmə danışmaq olmaz. Nizami haqqında bir saat da danışmaq olmaz. Nizami haqqında günlərlə, aylarla, illərlə mütəmadi olaraq danışmaq lazımdır. Və burada əsas güc sözsüz orta məktəb müəllimlərinin öhdəsinə düşür. Əvvələ, mən bütün yaşlılar və Oğuz ziyanları adına Məhsudi Ədəb Məclisinin rəhbərini xoş gəldin deyirəm onlara və çox maraqlıdır bizə Ədəb Məktəblər. Televizorda arada baxırıq, Ədəb Məktəblər indi döyün Ədəb Məktəblər 20-ci əsrin əvvəldən 19-cu əsrin ortalarından başlayır. Məhsudi Ədəb Məktəbi olmaq da çox yaxşıdır. Çünki Məhsudi Azərbaycanın çox görkəmli şairlərindən biridir, bəlkə də birincisidir. Həmçinin Nizami dövründə yaşamış adamdır. Məsələ oldu ki, Nizamidən o yaşlı oldu, yəni Nizami ondan cavan oldu. Artıq o sürgündən qayıdanlar Məhsud xanımı bilirsiniz. Sürgünə göndərmişdilər. Onun o xərabəti məhəlləsini daşqalar eləmişdilər. O ud çaldığı üçün, qızlara ud çalmağı öyrətdiyi üçün, şeirlər yazdığı üçün, güya onu din qəbul eləmirdi. Bu mənada nadanlar onun məhəlləsini daşqalar elədilər, özündə sürgünə göndərdilər və Məhsudi sürgündən qayıdanda Nizami artıq gənc bir oğlan idi və tanınırdı. Elə burada qeyd elədilər, yəni eləmədilər, gördü bilirlər sözsüz. Nizami Gəncəvi özünün Xosrova şiiri əsərində belə bir qeyd edir, deyir ki, Gəncə əmrinin sarayında Nizami Məhsudiyə bir mübahisi üçün bir xəzinə bağışlayırlar. Bu elə Məhsudi Gəncəvinin nə qədər gözəl bir şairə olduğunun gözəl bir sübutudur. Qalın Nizami Gəncəvi, təbii çox sözlər deyildi, burada o çox sözlər deyilməlidir. Məsələ odur ki, şair çoxdur. Hər bir dövrün öz şairi var. Amma şair var zamanının şairi. Şair var zamanını aşan şair. Yəni, dünyanın şairi, əsrlərin şairi. Bax, Nizami məhz əsrlərin şairidir. Böyük Nizami, görkəmli Nizami. Biz onun sənsizini eşitdik. Hər gecəm keçdi kədər, üstə fəlakət sənsiz. Hər nəfər çəkdim, hədər getdi bu sayəd sənsiz. Nə qədər gözəl bir ifadədir bu. Və təsadüfi deyir ki, Azərbaycanın görkəmli bəstəkarı Üzeyir bəy Hacı bəyidir. İlk Azərbaycan romanslarını məhz Nizaminin iki qəzəli əsasında yazıb, yəni Sevgili Cana, Güldər İnci Alın çəkdik. Və bunları da bülbül ifa edirsə, görünə Cahanşımul bir sənət əsərləri yaranır və bu sənət əsərləri heç ölmür, heç ölməyəcəklər. Qalın Nizami, axı, şair çox olur. Bayaq o, kimdə qeyd elədir ki, mən şeirin Allahın adını çəkmirəm, mən Peyğəmbərlərin adını çəkirəm. Tamamilə düz deyil, Nizami şeirin Allahı idi. Düzdür, Nizamiyyətdən sonra qəzəllər çox yazılıb, çoxdur. Seyid Əzim, Füzuli, Şəhri Yarımız, çoxdur bizim bir adamlarımız. Amma Nizami kimisi yoxdur. Nədir ümumiyyətlə Nizamidə? Məsəl ki, Nizaminin o 5 böyük payamaskı var. Orta əsrlərdə ona payama demirlər, payama yedik dövr üçün deyilir. O dövrün o Dağıstan adlanırdı. Və bu Dağıstanlarda elə problemlərə nəzər getirilir ki, elə qlobal problemlər buyurur. Hər bir əsr gələcək, Nizaminin qoyduğu problemlər öz əhəmiyyətini izləməyəcək. Danışanlar azaz qeydilərdilər. Nə idi bunlar? Bunlar çox şey idi. Birinci, zəhmət əmək adamı. Əmək, dünya əməklə yaşayır. Və dünyanın o ali təbəqəsi hesab olunanlar belə insanların əməyi ilə yaşayırlar. Bu mənada ədəbiyyatda ilk dəfə əməkçi insan surəti yaranır. Nəinki yaranır,
hükümdarlarla karşılaştırılır, hükümdarlardan üstün tutulur. Şimdi Ferhan, bir yanısı Sasani hükümdarı Hosrof Perviz, Perviz Güneş Mehdi. Bunlar karşı karşıya koyulur ve üstünlük Ferhan'a verilir. Ayrıca bir değişme, indi orta mektep programlarımız da çok kısadı. O da biraz geniş idi. Hepsi nizami 20 saat vak verilirdi. İndi biraz azdı. Bunların değişmesi var. Değişme dedi ki, yani neyse diyenler, söz oyunu değil. Derinden düşünürsen, her defa bir nize gibi, bir zerbe gibi kusura tuşlanır bu. Ve nihayet şart çoğaltamadıklar da artık. Gördüm mesela, hadi bitsin danışır. Hezara da dedi, bak bugün ece, böyle hazır cevap görmemiştim ben. İndiki Kızıl'dan karşı çekildi, nasılsın diye biz onu indi ve onu bir sultanını yarmaya gönderir. Eşkin gücüyle büyük bir sultan yarılır. Yani bundan da büyük bir eşk olan, bütün eşk hakkında yazılır, ne kadar ses yazılır, Rumi'nin meslekleri yanımıza salam cevabı Rumi'nin. Ama bu çok garibel işti. Bu eşti eksenemde, bayağı şehri dediler, eşittir miktabı uca güyler. Eşitsiz ilk dünya nedir değer? Eşitsiz olsaydı dikkatin canı, diriliş sarılmazdı bütün canını. Bu tercih bizim bildiğimiz dar mənada eşit değil, bu geniş mənada eşittir. Bu insanın insana sevgisidir, bu insanın vetene sevgisidir, bu insanın anaya sevgisidir. Nihayet bu insanın insanlığa sevgisidir. Nizamine çok güzel ifade oldu bu eş. Şimdi gelin bakalım Ferhat'a. Ferhat birisi o dağlı çapanda Şirin gelir onun yanına, yani eşitir ki onun eşiyle büyük bir tutun dağlı yarılır, uzara fırsat değil. Gelir oraya ve ona teşekkür edeyim. Teşekkür edeyim ve teşekkür ederse olarak kulağındaki her kulağından bir sırga çıkarır, Ferhat'a bağışlayır. Bir sırga diyende bizim iki dördün adamları bize çok gülmeli gelen neler bağışlayarak. Her biri bir ülkenin başkaracıyla alınmış sırga bunlar. Ferhat neyidir? Yani gençler düşünür, teşekkür ederim, bundan çok severim. Hayır, o hemen sırgaları Kızıl Şirin'in ayağı altına atır. Senin kedemlerine kurban. Senin kedemlerine, kedemli yanında bu başka ağaç nedir ki? Bakın. Emreçin insanımız nihayet kadın. Kadın bir defa nizam eserlerinde bir şahsiyetti, bir suretti. Eli Şirin'e bakın. İlk yok kadın suretti Şirin. Şirin Türk'tü. Ama Hosrof Fars'tı. Müellif bütün eserleri boyu Fars ve Türk ehlakını karşılaştırır. Ve okucu, müellif yok, elemez okucu üstünlüğü verir Türklere. Baştan ayağına kadar Nizami Türk'tü. Özür sizin Şabe Hanım'ın şaba arasından bir söhbe. Çünkü Nizami Tezgahsız'ın biri hemen arasında bunu bilirsiniz. Nüşabe Hanım arası Nizam ve Türk Edebiyatı kitabı var. Keşke okuyasınız. Yakin de okuyasınız. Sözüm onda değil. Hemçinin hamımıza güzel tanış olan bir kere bir sene bayrak bir daha inmez diye mümürlük mümürlük Sultanen'in monografiyası var. Azerbaycan şairin Nizami. Keşke onu okuyasınız. İnşallah. Yani eserler o kadar güzel tehlil verir. Niye güzel tehlil verir? Kur'an'ı bilir. Farsını bilir. Mehmet Emin. Eserleri orijinaldan okuyun. Biz tercümeden okuyun. İlk bir metin çok yorumlam sözü. Bilince nüansada topunun ve sana mühendim adlı çok danışan şeydi. Gözümüzde Nişir'in mühendim tercih çok danışacak. He, orada bir mesele var. Nizami'nin Türkçülüğü var. Nizami'de baştan evde Türkçülüğü var. Eserler
Ben o Türk sözünün, güzel, güzel sözünün sinonimi gibi söylüyorum. Bundan büyük Türk'e kıymet olan, üstelik bayan olanlar, bir verin Türk şahzadesi, Fars şahzadesine ibret dersi verir. Şiirin huzuruma, fitne, ehrama, yazınıza salın. Fitne, ağır bir kızdı fitne. Ama Behram uyanlar tert olur. Behram uyanlar mevlut olur. Yani bilirsiniz o ehvalatı. O 61'ler söhbetini bilirsiniz sözsüz. Ay sağ olun. O sular olan hanı yaltaklanır. Behram bir tane gümle atlamış. Hanı dedi ki eşit sen, ezraha sen işliyorsan. Bir tane fitne dinmir. Fitne dinmeyen de bunlar toplumur. Çünkü hem şey yaltaklık gören adam, bir defa görmeyen köpert olan şeydir, bu hamımız bilirik. Ve deyiz ki, sen benim hünerimi görmürsen mi? Kız da deyiz ki, bu hüner mi ki? Bu vermiştir. Sen sadece olarak, o kafasına gelen cüğürün tırnağını başına dikir, daha bilirsin onu. Taşa tarafa baksın bilirsin. Emre, aysa elbette pert olur. Cüğen, ona geri söz demiyorlar, baba o. Serkardan çağırır ki, aha bizim meşeye öldür. Öldürme abi, verin. Ve meşeye gelirken, Serkardan kızı öldürmeyi istemedim. Genç güzel bir kızı niye öldürsün? O şeyden ötürü. Ama hükümdar iyi baktım. Bir olan da kız değilse beni niye öldürürsün? Sen beni bağışla, böyle beni sakla iki gün. Sonra Behram'a bilen ki öldürdüm. Eğer sevinsen, gel beni öldürmeden de buradayım ki. Hoşuna gelirse evlenin ve gelir bir günde sonuçlandı. O deyir ki, öldürdüm. Behram ağlayır. Ve Serkan'da çok şan olur. Ne yaşı, ne yaşı ki öldürmedim. Ve günler ötür. Bilirsiniz, yani bunu bilirsiniz ki, fitne o eve gelen günü, yani onun mübarekine Serkan'ın ineğin bir balası doğulur. İlkek balası. Fitne her gün onu çiğnine alır. 60 pilleri kaldırır. Eğlenikler günler ötür. 6 yıl. 6 yaşta öküzü gözümüzü babanı getirir. Yalnız kendi adımlarıyım. Ve kız, kız. 6 yaş öküzü yine çiğnini takarır. Çünkü vermişti. Vermişti. Her gün edilir bunu. Ve Behram'ı da konak çağırır. Behram 60 pilleri çıkır. Otururlar. Ve Behram diyor ki, neye bu serkerdeyim? Ben çabanım, çıktım İbrahim'e. Sen koca kişi, neler çıkırsan bu 61'leri? Bir eşim, ben çıkıram iyi, ben kişiyim gene. Benim bir kızım var. 6 illik cöngeni çiğninde çağırır. Bak bu plekenden. Tabii ki Behram inanmır. İnanmır. İnanmayan da evvelden hazırlaşan kız yüzü örtülü, rübetli. Çiğnine alır hemen öküzlü. Pilleleri çıkır. Ve gelir düz Behram'ın karşısına, eğilir ve yere koyur köygeni. Deyir ki, ben bu köygeni buraya kaldırdım. Senin hoşunundan bir kişi olar mı? Çiğnildi onu düşürsün. Bak göre Behram ne diyor, Gustav olsun. Hayır ha, Behram diyor ki sen buna verdiş edemezsin. Gördüğün söz geldi çıktı. Ve kız diyen de ki, ne oldu? Bir cüğürü atmak verdiş olmadı. Ama bu verdiş oldu. Ve pert oldu diyor, çok pert oldu. Baş eğdi ve kızla resmi nikahlandı. Yani bütün eserleri boyunca Türk baştan tutundu. Ne var ne sen de var, emekler müellim ancak filallah, var olun, onurlu simamızla baş eğdiyiz. Ve Mesnevi Şairler Meclisi Emektar Müəllim Nəlahət Xan Əsədovanın Bəhri Diplomu tərtib etdik. Bəli, var olsun Azərbaycanımızın belə savadlı müəllimələri, var olun deyirəm. Bəli, indiki zəmanədə belə ağır şəhərlərimizin, belə əməkdar müəllimlərimizi dəyərləndirməliyik, onları sevməliyik, onları həmişə yad edilməliyik. Və mən bütün Oğuz İfarsından, Şükürfə xanımın və Ostaz İfarsından hər kəs dinləsin.
biz resmi çeke çeke bizim aşığımız bizi çalacak. Güzel deyirim. Arize Hanım, haradasınız Arize Hanım? Ve bizim burada bir diplomamız da var. İdman ve gençler zahmet olmasa Ramal Mesa Şahane Mersin'in eksperti Ramal Bey'den kayış edeyim. Onu biz hoş gelmişsiniz, hoş gelmişsiniz. İsteyerdim ki kelimeyle siz de sözünüzü deyersiniz Mesut Şahane Meclisi'ne. Ve bizim demeli gençler ve idman idaresinin reisi Ramiz. Ramiz Bey Mahmudov'u biz kahretli konuma tercih edirik. Buyurun. Gençlere ben sizi salamlayıram. Sağ olun ki sazın seyirinden, sözün seyirinden Nizami Duhasının ışığına bir anda bizi kaykardınız. O anlar yaşattınız. Sağ olun, var olun. Her daim sizi Oğuz'da gözlüyorum. Sağ olun. Teşekkür ederiz aziz Oğuzlular. Bununla da biz Küfe Xanım Naxçıvanlının ve bir güzel saz ifamızla onu da dinleyeceği ifasında programımıza son veririk. Sağ olun. Gelen görüşlere de inanırım ki biz Oğuz'da inşallah gelecekte de yine görüşlerimiz olacak. Belə edebi, belə güzel şairlerimizi, edeblerimizi, dahilerimizi ya dinleyeceği çok büyük ihtiramla. Sağ olun. Salamat kalın. Buyurun Küfe Xanım. We'll be right back.
günlerinize gelen inşallah. Toylarınıza ve güzel günlerinize inşallah. Teşekkür ederiz. Sağ olun.